başına gelen en büyük musibetlerden biridir. 1992'nin fevralın 25'inden 26'sına geçen gece Xocalı qırğını baş verdi. Bu faciədə erməni cəlladları 2000'den çox insanı, körpəni, uşağı, cavanı, qocanı alqanla qaltan edərək qətli yetirdilər. 2600 nəfər əsir düşdü. 500-600 nəfər ağır yaralandı. Bu hərəkətləri ilə uzun illərdən bəri gizli müharibəyə hazırlaşan torpaqlarımızda məskunlaşmış ermənilər bir daha Azərbaycan xalqının qənimi olduqlarını sübut etmiş oldular. Ana, bəs ermənilər niyə bizim başımıza bu müsibətləri gətirir? Ax, onlar bizim nə istəyirlər? Onlar bizim bədnam qonşularımızdır. Onların gözü bizim zəngin, bərəkətli torpaqlarımıza düşüb. Buna görə də istəyirlər ki, bizim torpaqları ələ keçirsinlər. Nəyə görə biz öz torpaqlarımızı geri qaytara bilmirik? Biz torpaqlarımızı xilas etmək üçün gərək ilk növbədə məşrəbdə dərslərimizi yaxşı oxuyaq. Düşmənə nifrət sizi bəsləyər və gərək sənin kimi bütün uşaqlar böyüyəndə əsgər olub vətənə xidmət eləsin. Biz hamımız birləşib həmrəy olaq ki, düşmənə qalib gələk. Bu yolda Prezidentimiz İlham Əliyevə dəstək olaq ki, biz öz torpaqlarımızı mənfur düşməndən xilas edək. Ana, mən sənə söz verirəm ki, böyüyəndə hərbi səskər olacaq. Həmişə torpaqlarımızın müdafiəsində duracaq və biz həmişə Respublikamızı azad və müstəqil görəcəyik. Gözləyib, gizləyib zaman sizini, dəyişib dünyanın nişanlı, deyəsən deyişir qiyamət günü, vətsiz küləklərsin, Xocalı. Səhv gəldi fevralın 26-sı, al qara qərb oldu qulaqlarda su, qəfildən duruldu bir yurdun yası, bir kəsə çatmadı səsim Xocalı. Od yağdı, el düşdü küyə təşvişə, nalələr, fəryadlar diləndi əlşə. Allah da baxmadı bu haqsız işə, titrədi biz əsir nəsim Xocalı. Əzəldən əl atıb böhtənə şələr, çatqallar toplaşıb gün gəlişilə, matəmə büründü yurt birdən-birə, ötüşdü bir gəncli nəsim Xocalı. Nə görüb nənə çəkməyə başıb, o tutdu o gecə topan daşır. Tul qalmaz sənin gözün yaşır. Bəs necə qumdum kəsim Xocalı? Dilmirəm gözündə çilələndi yaş. Yadıma düşdükcə o gün o savaş. Qız ana itirdi, qardaşı qardaş. Mən necə çiriyim, susum Xocalı. Söyləsəm bu dərdim dağlardan ağır. Namərdlər yoluma daş dığırladı. Dağıldı cəhbəkən çadır baçadır. Bəs kimdən inciyim küsüm Xocalı? Uyuyan kəsləri yuxudan ayır. Qəlbimdə alışan həsrəti soyur. Qaç sən yenidən özünə qayıt. Bu sevinç qoy olsun bəsim Xocalı. 25 fevral şaxtalı gecə. Yazım vağrını bilmirəm necə. Xocalı söyləsin, qoy bircə-bircə. Əsrim müsibəti, Xocalı səsi. İnsanlara qıymadan, türlə ateşinə tutdular. Yaşlı uşaq baxmadan, yanar oda attılar. Neçə şəhidlər verdik, neçə ana itirdik, neçə illər gözlədik. Xocalı, ay Xocalı. Karnımız dərddən yaralı, gözümüz səndən əralı, qəlbimiz düşməndən dağlı. Xocalı, ay Xocalı, gün gələr dərdimiz sona yetər. Hamı öz yurduna dönər, şəhidləri ruhu sevinər. Xocalı, ay Xocalı, sənin uğrunda döyüşməyə hazırıq. Vətən torpağını qaytarmağa hazırıq. Düşmənə hər cür əzab verməyə hazırıq. Xocalı, ay Xocalı, şəhidlərin qanı yerdə qalmayacaq. Anaların haqqı düşməndən sorulacaq. İki
sesi. Çökmüş etrafa sükut. Pozilerden bu sükutu açılan gülle sesi. Yaşayırdı olacaklardan emin anda habersiz kocalı. Ne gömüz verdi sana? Gəm kədərsiz xocalı. O cəzə qoydu sənin torpağına qansız ayaqlar qədəmin. Ağladın, hər kəsə ağlattı sənin dərdi qəmin. Qarışıbdır o cəzə bir-birinə yaşlı cavan. Görəcək mi sənin nur üzünü? Yoxdur cüman. Bir yanda şaxta, o bir yanda amansız diyağı vermir aman. Bu şərəfsiz diyağı çatmaq üçün öz niyyətinə nesə körpə qanına qıydı, əlin vurdu nesə qız cənnin qeyrətinə. Hələ azmış kimi, cansız bədən üstündə gəzir. Nə qədər məsum uşaq başını vurdan ayaq altında əzir. Atıb insanlığı sındırdı, uçurdu, utaladı. Nə qədər dərdi olan qəlblərin üstünə təkrar yenə də dərd qaladı. Bir ana köksünə sıxmış ki, soyuqdan qorusun körpəsini. Həm qansızları duydurmasın öz körpəsinin naləsini. O bilir körpə səsindən düşəcəkdir necə insanlar əsir. Bu səsi gözləri yaşlı ana qoynunda kəsir. Elə ki düşman uzaqlaşdı ana qoydu üzün körpəsinin gül kimi solmuş üzünə. Acı göz yaşları axdıqca yanaqdan düşünürdü o ana öz özünə. O da arzu eləmişdi. Analar tək ola öz övladı üçün neçə arzu diləmişdi. Amma əfsus, ananın etdiyi hər arzu və istək, şaxtalı gedə dondu ilə qəlbində də bu istək. Bu bizim tarixi qan yaddaşımızdır. Neçə illərdir gözü yolda qalan torpağımızdır, daşımızdır. Unutulmazdı, silinməzdi. Bu şiar var dilimizdə. Belə getməz axı. Bir gün azadlığa çıxacaq torpağımız. Neçə illərdir yadəllərdə qalan düşdağımız gələcəkdir. İnanırıq bu bizə çox yaxın gələcəkdir. Kərbəlayda Hüseyni